sevgidi, istekdi. Bak böyle bir havada, böyle bir istidə gelip Mehrab'ın bu tedbirinde, bu güzel yerde, mekanda gelip iştirak edilirsiniz. Size ben teşekkür ederim. Uzun ömür, can sağlığı arzularım. Koy dünyamızda emin amallık olsun. Sülh bərqərar olsun. Heç vaxt tapdalanmayaq, heç vaxt əzilməyək. Bəli, bugün bu bir yarışmadır, bir idmandır. İdmanda biri udar, biri uduzar. Ruhdan düşmək lazım deyil uşaqlar. Mən özüm Avropa çempionu güləkçi olmuşam. Mənim də uduzan vaxtlarım çox olur. Udan vaxtlarım olur. Dəfələrlə çempion adına layiq görülmüşəm. Ona görə heç ruhdan düşmək lazım deyil. Bəli, mənə xəbər çatanda, xəbər deyəndə noyabr ayının 13-ü Qubanın Qamqam kəndində Təngəltı yolunun üstündə mən möhtəşəm bir mehrabın adına bulaq tikmişəm. Yolunuz oradan düşəndə düşün, ziyarət eləyin. Gəlin mənim ocağıma, gəlin mehrabın ocağına. Bizi ancaq bu ovundura bilər, ancaq bu sevindirə bilər. Elə ki, mənim qapıma gələn o insanlar görəndə mən sevicdən, sevgidən, istəkdən mənim gözyaşlarım axır. Siz bunu bilin. Çünki əlimizdən bundan sonra nə gələ bilər ki? Xalqıma eşq olsun ki, yəni dəyər verir, qiymət verir. Mehrabın timsalında bütün o şəhidlərimizə, bütün o qazilərimizə, bütün ordumuza. Bəli, bizim o tədbirimizdə iştirak edən İlqar qardaşımız, Bəhruz qardaşımız, Süleyman qardaşımız, çox yüksək səviyyədə çıxışları oldu. Orada onların o bir kəlməsi ki, mehrabın igidliyini biz görmüşük. Mehrab ne cür igid olub, ancaq siz yaşadın. Mehrabın timsalında bütün şəhidlərimizi. Bəli, şəhid deyir ölmür. Amma şəhid onda ölür ki, ondaki o unudulur. Bugün sevinmək lazımdır. Bugün gurur duymaq lazımdır ki, bəli, bax budur vətənpərvərlik. Cənab Prezidentlə bir vaxtı ayrılandan sonra orada bizim bir sualımız oldu ki, Cənab Prezident, bizə tövsiyəniz, tapşırığınız, dedim müəllimlər, ancaq və ancaq vətənpərvərlik ruhunda yetişdirin bizim gənclərimizi, balalarımızı. Bugün bu insanlar, bu gələcəyimizdir, bu körpələr bu günləri görür ki, doğrudan da şəhid olmaq, doğrudan da qəhrəmanlıq göstərmək xalqını, torpağını, dövlətini, prezidentini azad etmək, qorumaq hər bir kəsin, hər bir insanın borcudur. Mən çox vaxtınızı almaq istəmirəm. Mən sizə təşəkkür edirəm, təşəkkür edirəm, təşəkkür edirəm. Bu inki qoy bütün dünya bunu görsün.